Salam əzizləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 4 fevral 2026-cı il. Buyurun, baxın əzizləyicilər. Gördüyünüz bu simental ağ kiprik düyə əsl damazlığa yararlıdır. Dana sahibinin verdiyi məlumata görə 10 aylıqdır. Təxmini diri çəkisi 300 kiloqramdır. Düyə sahib deyir, buyurun, baxın əzizləyicilər. Təzə qrup açmışım. Kim istəsin mənlə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu düyə ağ kiprikdir, simentaldır. Anası sırf südlü maldır. Yəni özü də südlü olacaq Allahın izni ilə mal sahib deyir. Buyurun, baxın əzizləyicilər. Kim qapısına damazlığa, cins, simental düyə istəyirsə, buyursun bizlə əlaqə saxlasın. Qiyməti endirim etdi mal sahibi, qiymətini 2200 manata deyir. Real alıcı olsa aşağı yeri var. Kim istəsə əlaqə saxlasın. Gördüyünüz bu ağ kipriyi əldə etsin. Onu da nəzərə çatdırım, sağlamlığına mal sahib tərəfindən 100% zəmanət verilir.